Kanalımıza hoş gelmişsiniz. Videonu beğenip şerh yazmağı unutmayın. Her birinize minnettarım bizi izlediğiniz için. Amerika Birleşmiş Ştatlarında əməliyyat zamanı ölen, daha sonra dirilen iki kadına öləndə nə gördünüz sualı verilib. Hər iki qadınların bir-birinə bənzər danışıqları eşidənləri təəccübləndirib. Jesli Savier və Betty Edley adlı xanımlar öldükdən sonra üç adamla qarşılaşdıqlarını və onlara vaxtınız hələ bitmədiyi üçün geri qayıdacaqsınız deyildiyini iddia ediblər. İki qadın öldükdən sonra düzənliyə bənzər geniş yeri və gözəl bir yerdə olduqlarını da deyiblər.